Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Dünyada mövcud olan tendensiya hoş deyil və bu gözlənilənidir. Çünki pandemiya dünyada problem olaraq qalmaqdadır. Azxəbər.com xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargahın üzvü Milli Məclisin Səhiyyə Komitəsinin sədir muavini Rəşad Mahmudov AR24-də yayımlanan nə baş verir? Verilişində danışıb. Rəşad Mahmudov əlavə edib ki, əgər yeni dalğa olarsa, yoluxma sayı ötən ilki 5000 rəqəmlərindən qat-qat çox olacaq.